CBC FM-i dinləyirsiniz. Studiyada Bəxtiyar Həsənovdur. Bugün Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev Fondunun prezidenti UNESCO və SESCO-nun xoşməramlı səfiri Mehriban Əliyevanın doğum günüdür. Mehriban Əliyeva birinci vitse-prezident kimi əsas diqqətini sosial məsələlərin, əhalinin az təminatlı təbəqəsinin problemlərinin həlli üzərində cəmləşdirib. Bugün bizim studiyamızın qonağı Milli Məclisin Ailə, Qadın və Uşaq Komitəsinin sədri Hicran Hüseynova birinci vitse-prezidentin məhz bu istiqamətlərdəki fəaliyyətləri ilə bağlı danışacaq. Hər vaxtınız xeyir Hicran xanım. Salam əleyküm, xoş gəldiniz. Salam, çox sağ olun. Hicran xanım, ilk sualım bundan ibarətdir ki, Mehriban Əliyevanın ölkədə ailə institutunun möhkəmləndirilməsində və inkişafındakı rolunu necə qiymətləndirirsiniz? İlk növbədə mən qeyd etmək istəyərdim ki, bugün ictimai, sosial həyatımızın elə bir sahəsi yoxdur ki, orada Mehriban xanımın nəzərindən kənarda qalsın. Aha. Xalqın elə sosial mədəni həyatında, elə hər bir sahədə, səhiyyə, təhsil, idman, ekologiya, onların hamısının inkişafında onun xidmətləri misilsizdir. Və bütün layihələrin mərkəzində həmişə, Mehriban xanım həmişə bunu vurgulayır ki, insan dayanır. Azərbaycan ailəsinin problemlərini həmişə diqqət mərkəzində saxlayır. Və ölkədə ümumiyyətlə ailə, qadın da uşaq problemlərinin həllinə çox böyük dəstək verir. Elə onun təşəbbüsü və rəhbərliyi ilə hər bir vətəndaşın bərabər, əl çatan və keyfiyyətli təhsilə təminatı, əhalinin sağlamlığının qorunması, sosial baxımdan daha həssas əhali qruplarının burada şəhid ailələri, qazilər, məcburi köçkünlər, ahıllar, kimsəsizlər, irsi qan xəstəliyindən və digər irsi xəstəliklərdən əziyyət çəkən şəxslər və s. problemlərinin həlli istiqamətində həyata keçirdiyi layihələr bütövlükdə ailələrin rifahının daha da yaxşılaşmasına öz müsbət təsirini göstərir. Bilirsiniz ki, yadınıza salmaq istəyərdim ki, hələ 2019-cu ilin fevral ayında çox dəhşətli bir vəziyyət yaranmışdı. Şamaxı, İsmailı, Axsu rayonlarında baş verən zəlzələrin təsadlarını aradan qaldırmasında o zaman Heydər Əliyev Fondunun olduqca vacib işləri görülmüşdür. Və Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın göstərişinə əsasən əlbəttə ki, ölkə rəhbəri cənab prezidenti İlham Əliyevin də amma Heydər Əliyev Fondunun regional inkişaf ictimai birliyi tərəfindən bölgədə birliyin əməkdaşları və könülləri tərəfindən zəlzələdən ziyan çəkənlərə tibbi, psixoloji, ərzaq yardımları göstərilmiş və sosial vəziyyəti ağır olan ailələrin problemləri araşdırılmış, müvafiq köməklik göstərilmişdir və qəhrəman bizim şəhidlərimizin övladları, valideynləri və doğmalarına dövlət diqqətindən başqa, deməli, Mehriban xanım Əliyevanın da xüsusi diqqəti və qayğısı olmuşdur. Mən burada qeyd edim ki, bu istiqamətdə görülən işlər bir çox hallarda ictimai məlumatlandırma olmadan, hər hansı sosial reklam olmadan həyata keçirilmişdir. Və əlbəttə ki, bunların hamısı çox böyük əhəmiyyət kəşf edir və pandemiya dövrünü götürsək, pandemiya səbəbindən hər hansı insanlar ölkəmizdə yaşayan bu böhran zamanı insanlara çox böyük yardım göstərilmişdir. Burada mənəvi, maddi dəstəyin bir-birini tamamlaması mühüm güc mənbəyi olmuşdur. Mehriban xanımın rəhbərliyi ilə bu COVID-19 pandemiyasına qarşı mübarizə tədbirləri Heydər Əliyev Fondunun dəstəyi ilə yadınızdadırsa bu o vaxtı modul tipli xəstəxanaların istifadəyə verilməsi bu dediklərimizi də bir daha təsdiqləyir. Əlbəttə ki, buyurun. Əlbəttə ki, bu sözümü qutaram. Burada onun tapşırığına əsasən bu pandemiya dövründə çox vacib bir ailələrin sosial ehtiyacların qarşılanması, onların ərzaq və tibbi rəvazəmətlərinin təminatı həyata keçirilmişdir. Burada da könülləri
gönüller cəlb olunmuştu ve çok büyük de destek oldular ailelere. Ve elbette ki bundan başka da birçok obri büyük layihalar təşkil olunur. Bu hamısı onların esas deməli diqqəti ailelere destek vermek. Hicran xanım, Mehriban xanımın qadınların cəmiyyətdəki mövqeyinin artırılmasında, yəni bu sahədə gördüyü işləri necə dəyərləndirmək olar? Mehriban xanımın bütün çıxışlarına biz baxsaq, əksəriyyəti çıxışlarında da birində bax belə xüsusi qeyd olunmuşdu ki, ailəyə olan hörmət Azərbaycan xalqına məxsus ən gözəl xüsusiyyətlərdən biridir. Doğru. Və bugün Azərbaycan qadını ana olmaqla öz ölkəsinin sosial həyatında da fəal iştirak edir. Bu Mehriban xanımın sözləridir. Onun öz həyat tərzi də belədir ki, Mehriban xanım tanımış bir ictimai siyasi xadim olmaqla yanaşı, həm də sədaqətli, etibarlı həyat yoldaşı, qayğıkeş ana, sevimli nənədir. Və müsahibələrin birində Mehriban xanım bildirmişdi ki, əlbəttə, mən ilk növbədə həyat yoldaşımın xanımıyam, uşaqlarımın anasıyam, 5 nəvəm var və həyatımın bu hissəsinə ayırdığım diqqətin ikinci plana keçməsini əsla istəmirəm. Və Mehriban xanım özünün şəxsi nümunəsi ilə müasir Azərbaycan qadının bütün dünyada layiqətlə təmsil edir və Azərbaycan ailəsinin yüksək mənəvi dəyərlərə sökəndiyini, əyəni təcəssüm etdirir. Elə mən deyərdim ki, bu Azərbaycan qadının əsl mənada müasir obrazıdır. Və o ölkədə gender bərabərliyinin deməli güclənməsinə, qadınlara qarşı bütün zorakılıqların, ənənəvi deməli ailə dəyərlərinin zidd olan stereotiplərinin aradan qaldırmasına xüsusi həmişə diqqət yetirirdi. Və 2008-ci ildə Azərbaycanda qadınların 3-cü qurultayında çox proqram xarakterli çıxışında yüksək tribunadan bir sıra məsələlərlə yanaşı məişət və gender əsaslı zorakılığın fəsadlarını səsləndirdi. Və bu Mehriban xanımın həmin aktual problemə olan həssas münasibətin ifadəsi idi. Və dəfələrlə hələ millət vəkili kimi əsaslı çıxışlar edərək o vaxtı məişət zorakılığının qarşısının alınması haqqında qanun qəbul edilməsi üçün təşəbbüslər göstərdi və nəhayət bu 2010-cu ildə bu qanun qəbul edildi. Həmçinin də qadın sahibkarlığın inkişafında həssas qruplardan olan qadınların ictimai fəallığının və məşğulluğun artması istiqamətində xüsusi layihələrin keçirməsinə çox böyük dəstək verir. Hicran xanım, təşəkkür edirəm studiyamıza bağlandığınız üçün. Sağ olun. Təşəkkürlər, çox sağ olun. Xatırladım ki, bizimlə telefon bağlantısında Milli Məclisin Ailə, Qadın və Uşaq Komitəsinin sədri Hicran Hüseynov idi. CBC FM-i dinləməyə davam edin, sağlıqla qalın.